Bugün vətəndaş Emin Səfərov Sosial Müdafiə Fondu qarşısında sosial müavinət ala bilmədiyi üçün etirazını bildirib. Deyir ki, Tərtərdən gəlib və 5 övladı var. Daha öncə etdiyi müraciətə isə imtina cavabı gəlib və bunun səbəbini anlaya bilmir. Təfərrüatlar video reportajda. 5 dənə uşağım var. Aha. 290 manat maaş alıram, 60 manatdan müavinət alıram. Sosiala şey burdan imtina verilməz. 2 saat sosial düşünmür. Nədən ötəri düşünmür? 5 uşağın yerini saxlayır. 290 manatdan 60 manat müavinət verilir. Uşaq saxlanır, 5 uşaq. Niyə mənim uşağım kimisə uşağın yanında? Nəsə deyim, çəkinə zəhil olsun. Mən də uşağımı saxlamalıyam da. Nəsə düşünmür sosial, bilim ki, nəyə görə düşünmür. Sənət vermişəm, sənətə imtina gəlmiş. Hansı rayondan gəlmişsiniz? Tərtərdə. Bir de bu da sənətim. Deyir ki, sənin uşağın vəsqəsi keçib. Nə tər vəsqəsi keçib? Vəsqəsini deyən həkim keçmədi, indi yazı keçdi vəsqə. Ümumilikdə neçə dəfə bu quruma müraciət eləmişsiniz? Bir dəfə müraciət eləmişəm. Onda yəni bir tərki düzəltdim. İndi də imtina verdilər ki, düşünür. 5 dənə uşağım demirəm, kimsə gəlsin, mal versin. Mən bunu dövlət ayırsa, bu mal düşməlidir də. Niyə düşməsin ki? İşləyirsinizmi bu dəqiqə necə? İşləyirəm, fəhlə işləyirəm. Yəni yol dərəsində 290 manat maaş alıram. Ondan da uşaq saxlanır. Bəs 5 dənə uşağın vəziyyəti necədir? Vəziyyət 2 dənə bir çuğun içində qalır da. Şəraitim çox zəif. 5 dənə uşağı bir dənə çuğun içində saxlayıram. Saxlamaq olarsa da mümkün deyil. Yəni çox bir yerdir. 5 dənə uşağı saxlayıram. Maddə sosial deyil. Mən imtina verirəm. Yəni mənim də uşağıma düşsün də bu sosial yardım deyilən bir şey. Niyə imtina verirlər ki? Mən sənət toplayım, zulüm çəkim sənət toplayım, ondan 5 manat alım, sənət düzəldim, ondan 5 manat alım, sənət düzəldim, axırda da gəlsin imtina çıxsa. İndi qəbula gəlmə niyyətiniz var mı? Qəbula girirsiniz. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.